Gerçekten geldi ne kadar zindik ister İsveç'ten ister Tümanya'nın Ukrayna'dan farklı olarak NATO'ya üzvlüğü daha rahat geçebilir. Bu birinci makamda. Ama NATO'ya üzvlüğün ya yani NATO'nun genişlemesinin şartlarını bugün sizin de geldiğiniz gibi Avrupa'da ünlü bir nizamın aleyhine olan Ukrayna harbi ameliyatların başlaması yani Rusya'nın Ukrayna'da harbi ameliyatların başlaması sebep oldu ve bu ümumilikte buna kadar belli bir neçe nizam vardı terkesizlikte ki bu nizamı pozdu. Ve bu nizamın pozulması alternatif yenisinin formalaşmadığı için mevcut imkanların hamı tarafından değerlendirmesine esas oldu. Ve bunun da biri NATO terkesizliğinin altına girmek ve ülkelerini NATO'yla müdafiə etmək imkanı elde etmek gibi bir şartları ülkeler kabul etti. Öncelikle burada bir neçe məqam qeyd etmek lazım. Mesela ondadır ki daha önce az önce de hakkında danıştığım bu ümumi bir nizam neden ibaret idi? Belli bir post-sovet ülkeleri var idi. Rusya ümumi tarixi, milli, dini, ortak bir coğrafyadan yaxınlığı olan ülkeler bir formada Rusya'nın agresiyasından sigortalanmış haldaydılar. Ve mesela eğer 2000'ci illere kadar daha çok NATO'nun genişlenmesi Avrupa, Gerbi Avrupa ülkelerine, Cənub Gerbi Avrupa ülkelerine söhbət gedir. Daha çok onlara istikamet, yani onlara yönelik genişleme şartları var olsa, 2000'ci illerden sonra Rusya'nın birinci Gürcistan'da, ardınca diğer yerlerde, ardınca bugün de indi Ukrayna'da, ümumi bir, yani Rusya'ya yakınlığın onlara Kazakistan'da, onu da qeyd etmek lazımdır, yani Rusya'ya yakınlığın onlara bir müdafiye zamaneti vermemeye karşısında koydu. Öncelikle onu da qeyd etmek lazımdır ki, Finlandiya siz de dediğiniz gibi daha çok müstəqil siyasət həyata keçirən balanslı, belə deyək də, mövcud qütblər arasında balanslı formada həm də müstəqil yanaşma ortaya koyurdu. Ama bugün belə deyək, mövcud nizamdakı yani qeyri-nizamsızlıq, yani bu artık nizam adlandıra bilmərik, beynəlxalq münasibətlərdə, xüsusilə Avropanın tərkəsizliyinə bağlı bu qeyri-nizamsızlıq ölkələri NATO'ya üzv olmaq, NATO'ya üzvlükdə daha təşəbbüskar olmağa məcbur edir. Burada onu da qeyd etmək lazımdır ki, NATO'nun diğer üzv ülkeleri Avrupa'da genişlemeye daha üstünlük verirler. Onlar daha çok hesap edirdiler ki, NATO eğer belə deyək də, eğer 2000'ci illere kadar post-sovet dövründə esiri dağılandan sonra belə deyək, NATO bir formada yani karşı taraf olmadığı için aktuallığını qismən itirdi ve bu proses 2010'cu ilde ilkin olarak belə deyək, aktuallığını zərurəti ortaya çıktı. Məhz 2008-ci ildə Gürcistan'a Rusiyanın hərbi müdaxiləsi ilə ve onun ardınca da diğer proseslerde 2014-cü ildə Ukrayna'da hərbi müdaxiləsi ilə ve bu müddət ərzində de NATO'nun bu proseslerde hiçbir yani istənilən hərəkətsizliyi birbaşa deyil de qiyabi bu proseslerde ənənəvi özünün ittifak ve müttəfiq hesab etdiyi tərəflərə dəstək verməməsi onun bir aktuallığını itirdi. Burada onu qeyd etmək de lazımdır ki, mesela Macron'a yəqin hamımız sözünü hatırlayırıq ki, o keçən il qeyd etdi ki, NATO ümumiyyətlə ölmüş bir beyindi, Avropanın ölmüş beyinidir ve buna ihtiyac yoxdur. Ama Ukrayna hadiseleri göstərdi ki, buna ihtiyacı var ve biz de bugün İstər Finlandiya, istər İsveç nümunəsində biz görürük ki, NATO'ya doğrudan ehtiyacı var. Ya, belə bir məqamda təbii ki, biz yəni nəyə görə Finlandiya və İsveçin NATO'ya üzvlüyünün bu qədər önəmli olduğunu müzakirə edirik. Yəni Ukrayna Rusiyanın qərbində yerləşir və hazırda Ukrayna müharibəsi davam edir. Bu fonda təbii ki kritik bir nəticələrə gətirib çıxarar deyə suallar yaranır. Rusiya açıq şəkildə bildirir ki, Baltik dənizi regionunda status quo-nun yenidən nəzərdən keçirilməsinə sakitcə razı olmayacağıq. Britaniyanın İsveçiyə nüvə dəstəyi verə biləcəyi açıqlamasının ardınca da biz qeyd etdiyimiz kimi Finlandiyanın və İsveçin NATO üzvü olmasını gündəmə gəldiyini şahid oluruq və Rusiyanın nüvə silahından istifadəsini zərur edə bilər deyə sual yaranır. Sizcə belə olduğu məqamda nə dərəcədə realdır? Yəni Rusiyanın da açıqlamaları var ki, biz bunu sakit qəbul etməyəcəyik. Bu açıqlama nüvə silahından istifadəyə qədər gəlib çıxa bilərmi? Yoxsa necə? Öncelikle biz konkret olarak bu suala cevap vermemişten önce mövcud bu nizamsızlıkta hakkında danıştığımız ülkelerin öz təhlükəsizliyini müdafiəsi istiqamətində alternatif adımlar hakkında danışmak lazımdır. Nədir bu alternatif adımlar? NATO üzvlükdən qabaq, siz de qeyd etdiyiniz kimi, Böyük Britaniyanın Finlandiya ilə hərbi əməkdaşlığı ve müttəfiqliyi bir razılaşması oldu. Yəni siz biz 2021-ci ildə
məhz Azərbaycan və Türkiyə ilə oldu. Və oxşar, belə deyək də, Ukraynadakı bu hərbi əməliyyatlar və ümumiyyətlə Ukrayna, tək Ukrayna demək, bu yeni şərtlər, ümumilikdə bu yeni şərtlər, belə deyək, həssas zamanlardakı bu yeni şərtlər ölkələri özlərinə digər alternativ təhlükəsizlik dayaqlar axtarmağa məcbur etdilər və biz 2021-ci ildə bunu Türkiyə ilə etdik. Və oxşar da Avropada Böyük Britaniya ilə əməkdaş olmaq istəyən, müttəfiq olmaq istəyən digər belə deyək, digər ölkələr də var. Strateji hərbi müttəfiqdən söhbət gedir. Yəni iki ölkə qarşılıqlı eyni ilə məsələn, yəni ki siz oxudunuz, Finlandiyada Böyük Britaniyanın hərbi əməkdaşlığının əsasında təxminən bizim Şuşa bəyannaməsinin skeleti durur. Yəni bu nə deməkdir? Necə ki bizdə bizim müstəqilliyimiz, ərazi bütövlüyümüz, suverenliyimizə istənilən hədələr, hərbi hədələr və sair digər hədələr olduğu halda qarşı tərəf necə bizə dəstək olacaqsa, eynisi də Böyük Britaniya, Finlandiya üçün olacaq. Və bu formatlar bugün üçün Rusiyanı qıcıqlandıracaq NATO-ya üzvlüyə alternativlərdir. Yəni bugün mən bunu səsləndirməkdə heç bir halda Rusiyanın NATO-ya digərlərinin üzv olmasında qıcığını əsaslandırmaq, legitimləşdirmək məqsədi daşımıram. Sadəcə mövcud vəziyyəti izah edirəm ki, bu mövcud vəziyyətdə alternativlər nə ola bilər? Əgər məsələ sırf təhlükəsizliklə bağlıdırsa, təhlükəsizlikdə bütün imkanlar vacibdir, bütün imkanlar gərəklidir və bu istiqamətdə. Amma konkret olaraq, belə deyək, Rusiyanın son kartı kimi istənilən narahatlıqda nüvə silahını istifadə edə bilərik yanaşması. Mənim fikrimcə bu 21-ci əsrdə özünü müasir dünyanın, müasir belə deyək, liberal dünyanın bir hissəsi olan ölkəni səsləndirməməli olduğu bir mesajdır. Hətta bu, yəni bunu bu qədər açıq səsləndirməyə, hər adında səsləndirməyə ehtiyac yoxdur. Amma istifadə olacaq mı? Xeyr, mən hesab edirəm ki, bu, belə deyək, Rusiya hakimiyyəti və Rusiya hakimiyyətinin bəlli bir neçə simaları, daha radikal simaları və s. onların qərbə yönəlik mesajları olacaq. Amma burada onu da qeyd etmək lazımdır. Mövcud vəziyyəti danışırıqsa, bu vəziyyətin yəni formalaşması şərtlərini də biz göz ardına ala bilmərik. Vəziyyət niyə bu qədər gərginləşib sualının bir neçə cavabı var və bunun bu cavabın cavabda belə deyək də bu məsuliyyətin 50% Rusiyanındır. Digər 50% həm də təhrik var ortada. Amma bu heç bir halda beynəlxalq hüquqla, ümumi bir dünyanın liberal nizamı adlandırdığımız, təhlükəsizlik nizamı adlandırdığımız nizamı bu qədər açıqcasına Rusiyanın pozması kimi adımlarla müşahidə olunmamalıydı. Daha alternativ başqa yollara, yəni 2014-cü ilə qədər ki proseslərə daha çox üstünlük vermək lazımdır. Amma biz də hamılıqla bilirik ki, Rusiyanın Ukraynaya hərbi əməliyyatları, hərbi müdaxiləsinin əsasında Rusiya hakimiyyətinin öz hakimiyyətini daha çox uzatmaq arzusu durur və biz bilirik ki, bu hansı belə də qədim Kiyev Rus mədəniyyətinə sahib çıxmaq istəyirik tezisini ortaya atan hakimiyyət 2024-cü ilə Putinlə yenidən seçkilərə getmək istəyirdi və bu seçkiləri qazanmaq istəyirdi. Amma görsənən odur ki, və burada onu da qeyd etmək lazımdır ki, bura qədər ümumiyyətlə bütün dünyada istər imperiyaların, istər aqressorların belə deyək, təcrübəsi və onların tarixini oxuyanda biz görürük ki, nə olur? Adətən onların o dövrdə ki, etdikləri müəyyən adımlara beynəlxalq nizamda vacib aktorlar olan ölkələr biraz belə deyək ki, məsuliyyətlərini tam anlamadan qarşılarında durmayanda onlar hesab edirlər ki, onlar hər şey edə bilərlər. Məsələn, Qazaxıstanda çox rahat 3 günə ketamikli vasitəsilə daxil olan Rusiya hesab elədi ki, Ukraynada da belə olacaq və yenə də Qazaxıstanda onların qabağına heç kim çıxmadığı kimi Ukraynada da çıxmayacaq. Amma bura Avropadır, 21-ci Bəli, sözünüzə görə burada bir fərq var idi. Çünki Qazaxıstan hökuməti çağırmışdı mən bildiyim qədərlə Rusiyanı KTMT-də kömək üçün, amma Ukrayna heç kimi çağırmamışdı. Baxın, hətta Qazaxıstan hökumətinin Rusiyanı çağırmağa, KTMT-də çağırmağa, yəni kimin adına çağırılmışdısa prezident Tokayev, buna belə deyək də konstitusiya icazə vermirdi. KTMT-nin və yaxud da ümumiyyətlə xarici bir digər ölkəni, kənar qüvvəni ölkəyə ancaq və ancaq elbaşı çağıra bilərdi konstitusiyaya görə. Elbaşı da Tokayev deyildi və orada vacib ikinci bir məqam var idi. Elbaşının səlahiyyətlərini mövcud prezident qəsb edə bilməzdi ki, KTMT-nin Qazaxıstana çağırılması məhz Elbaşının, yəni Nazarbayevin səlahiyyətlərinin qəsbi ilə oldu. Burada üçüncü bir də bəd də vardı konstitusiyada ki, Elbaşının səlahiyyətləri ancaq və ancaq Elbaşı öləndən sonra, ondan sonra seçilən adam tərəfindən
belə deyək də, mübahisələndirilə bilərdi. Ona qədərsə mübahisələndirilə bilməz. Son bir məqamla bağlı sizin çox qısa olaraq fikrinizi öyrənmək istəyirik. Bu da məsələ nədən ibarətdir? Yenidən Finlandiya məsələsinə toxunsaq. Siz daha yaxşı bilərsiniz. 2008-ci ildə Gürcüstanda Rusiyanın tərəfinin açıqlaması bundan ibarət oldu ki, Gürcüstan NATO-ya inteqrasiya eləyir və buna görə də Rusiya tərəfinin arqumenti bu oldu Gürcüstana hücum məsələsində bu addım atıldı. Ardınca Ukraynada Avropa İttifaqına inteqrasiya ilə bağlı sənəd gətirildi, qoyuldu Yanukoviçin qabağına, imzalamadı, aləm dəydi bir-birinə və burada təbii ki, Rusiyanın əli də var idi. Və oxşar ssenari Finlandiyada da yəni baş verə bilərmi? Yəni Finlandiyanın NATO-ya yaxınlaşması, inteqrasiyası Rusiyanı Finlandiyaya hücumu üçün belə deyək, əsas ola bilərmi? Yəni Finlandiyada da bunu başa düşürlərmi? Bu barədə sizdən qısa olaraq fikir alaq. Ücretli onu gelelim ki, bu sizin bu sualınızın konkret bir cevabı var. Rusya için Finlandiya'da bu belediyekte oxşar adımları atmak daha asandı nəinki Ukrayna'da. Çünkü Ukrayna'da hazırlıksız idi, ama Finlandiya həmişə Rusya'nın sərhədləridir ve gərb sərhədləridir. Ukrayna'da mülkəmləməyə ihtiyacı duymayan, hakimiyyətdə mülkəmləməyə ihtiyacı duyan Rusya, Finlandiya'nın həmişə kənar qapı gibi görmüşdü ve o qapı da daha güclüdür.